Mənim üçün notların göy qurşağının rəngləri kimi öz rəngləri var. Do quruyan qızıl gülləçəyinin rəngində, R və sol yaşıl, Mi və Si qəhvəyi, Fa göy, La sarı rəngdədir. Yazdığı hər notda, yağışın damcılarında, tut ağacının altında, şəhərlərin qaynar nəfəsində, bu dünyanın nağıllarında, gecikmiş etirafda, gecələr döyüşən fikirlərdə, damardakı qanda, ağlayan qəlbdə, candakı ruhda olan Aygün Səmədzadə. Yanvarın 11-i Bakıda İqtisad Elmləri doktoru Akademik Ziyad Səmədzadənin ailəsində dünyaya gəlir. Aygün xanımın uşaqlıq xatirələri, atasının onu ağ çiçəyi mahnısı ilə yatırması, tut ağacının altında yalançı mikrofonla kəndimiz mahnısını oxuması, İsti yay gecələrində meynələrin arasında ilıq qum üstündə uzanıb ulduzlara baxa-baxa anasının nağıllarını dinləməsi, yay aylarını keçirdiyi buzovna və bilgəh bağları ilə bağlıdır. Bülbül adına orta ixtisas musiqi məktəbini qızıl medalla, Azərbaycan Dövlət Konservatoriyasını fərqlənmə diplomu ilə bitirir və burada uzun müddət müəllim işləyir. Türk bəstəkarı Əhməd Adnan Sayğunun yaradıcılığına həsr olunan bir elmi monoqrafiyanın və 20-yə yaxın elmi məqalənin müəllifidir. Sənətşünaslıq üzrə fəlsəfə doktorudur. 2011-ci ildə əməkdar incəsənət xadimi, 2018-ci ildə isə xalq artisti Fəxri adına layiq görülür. İlk mahnısını 15 yaşında Cəfər Cabbarlının Dan Ulduzu şeirinə bəstələsə də, bəstəkarlıq fəaliyyətinə 1996-cı ildə Flora Kərimovanın ifa etdiyi Ruhumuz Qovuşacaq mahnısı ilə başlayır. Hazırda 200-dən çox mahnının müəllifidir. Bəzən bir mahnıda böyük simfoniyada ifadə ediləcək qədər fikir söyləmək mümkündür deyən Səmədzadənin Tut ağacım, bu dünyanı nağıl bilək, sevgi deyilmiş, məktəb illəri, yağış, var ol əzizim, gecikmiş etiraf, tənha royal və digər mahnıları şedevrə çevrilir. Bəzi mahnılarına isə xüsusi həssaslıq, qısqancılıqla yanaşaraq heç bir müğənniyə qıymayıb özü ifa edir. Bakı gecələrini caza bənzədən Aygün xanımın yaradıcılığında Bakı mövzusunun öz yeri var. Bakı haqqında nağıl, Bakı küləyi, Bakım mənim, Bakinski romans mahnıları, Buzovnadan bilgəhə rəqsi bu qəbildəndir. Yaradıcılığında bir ordunu zəfərə apara biləcək ruha sahib olan vətənpərvərlik mahnıları üstünlük təşkil edir. Əhməd Cavad yaradıcılığına müraciət etməsi isə böyük şairin vətən sevgisi ilə alışan qəlbindən qopan haykırtıların Səmədzadənin ruhu ilə birləşərək ölməz əsərlərin yaranmasına səbəb olur. Ey Türk kantatası, sən ağlama vokal instrumental kompozisiyası, niyə gəlmədin və qurban olduğum romansları, elin bayrağı, Türk ordusuna əsərləri bu qəbildəndir. Bəstəkar Türküstan, Qumsal, Eşq, Həsrətə son simfonik əsərlərinin bir çox rəqslərin müəllifidir. Humay rəqsini isə nəvəsi Humaya həsr edir. Uşağın həmin melodiya ilə sakitləşib yuxuya getməsi bu rəqsin yaranması üçün ilham mənbəyi olur. Aygün Səmədzadənin adının da xüsusi tarixçəsi var. Belə ki, hələ evlənmədən əvvəl Aygün xanımın atası anasına Aygün poemasını, anası isə atasına Üzeyir Hacıbəyevin 20-ci əsr Azərbaycan musiqisinin əsasları kitabını hədiyyə edir. İllər sonra onlar ailə qurur, ilk övladlarının adını Aygün qoyurlar. Sanki bu ad onun sonrakı yaradıcılıq yolunu müəyyən edir. Səməd Vurğunun qızı Aybəniz Vəkilova, Aygün Səmədzadəyə sən atamın gerçəkləşmiş qəhrəmanısan deyir. Hətta Səməd Vurğunun ev muzeyində bəstəkarla görüş kiçik konsert də təşkil olunur. Elə qızı Ülkərin də, nəvəsi Humayın da adı Səməd Vurğunun qəhrəmanlarından götürülüb. Əsərlərinin bir hissəsi bu dünyanın nağıl bilək, Azərbaycan, Əhməd Cavad və Vətən mahnıları albomlarında toplanır. 2005, 2009, 2015-ci illərdə Heydər Əliyev sarayında, 2015-ci ildə Beynəlxalq Muğam Mərkəzində, 2018-ci ildə Yaşıl Teatrda müəllif konsertləri baş tutur. Cümhuriyyətin 100 illiyi münasibəti ilə İstiqlal Marşını yazan Aygün Səmədzadə, 100 il ərzində Azərbaycan haqqında yazılan 100 əsəri toplayıb, Azərbaycan 100 mahnıda kitabını tərtib edir. 44 günlük müharibə dövründə Diaspora Marşı, Can Azərbaycan, Zəfər Nəğməsi, Qəhrəmanın mahnılarını bəstələyir. Qələbə münasibəti ilə Həsrətə son musiqisini ərsəyə gətirir, azad olunmuş torpaqlarda, düşmən tərəfindən xarabalığa çevrilmiş ərazilərdə ilk dəfə bu musiqi səslənir. İçində ziya varsa, sənətində görsənməlidir. Musiqi əsl kimliyini ələ verə biləcək qüvvəyə malikdir və yazdıqların sənin düşüncə tərzini, səviyyəni nümayiş etdirir deyən bəstəkarın bir çox mahnıları müsabiqələrdə birinci yeri tutur. Yaxşıların yaxşısı müsabiqəsində Məktəb İlləri mahnısına görə ilin bəstəkarı mükafatına layiq görülür. Mahnının şöhrəti ermənilərin onu öz adlarına çıxarmasına da səbəb olur. Qatil, Yad Qadının Məktubu,
Əmir Teymur, Şekspir, İblis, Mənəm Mən tamaşalarına əlavə təsir, Sir, Axırıncı Dayanacaq, Əhməd Cavad Bir Millətin Ruhu filmlərinə musiqi yazır. Heyvansevərliyi ilə seçilən Aygün xanım evində çoxlu it, pişik və kirpi saxlayır. Səyahət etməyi xoşlayır. Ülkər və Mircəfər adlı iki övladı, Humay adlı nəvəsi var. Aygün Səmədzadə yazdıqlarını insanların iliklərinə qədər hiss edə bilməsinin əsas səbəbini içindəki uşaqda görür. İçimdəki uşaq itsə, ürəyim küsər. Musiqimin xarakteri gedər. Mənim uşaq tərəfim ruhumun qanadlarıdır. Təkcə mahnılarımda yox, həyatda da beləyəm. O uşaqdan bərk-bərk yapışmışam. Qaçsa, özüm itərəm. Olmadı, olmaz, sevən ayrılmaz. Xatirələr bizi rahat buraxmaz. Sevgin alınsa da, dünəndə qalsa da, qalanlar gedəni unutmaz.